Məktəbəqədər təhsil dövründə uşaqların fiziki, sosial və idraki inkişafının düşünülmüş şəkildə təşkili onun bütün gələcək taleyinə öz təsirini göstərir. Mütəxəssislər hesab edirlər ki, mükəmməl məktəbəqədər təhsil yalnız təhsilin növbəti mərhələsində uşağın nailiyyət göstəricilərinin yüksəldilməsi baxımından əhəmiyyətini dəyişmir, həm də öz sosial-iqtisadi ehtiyaclarını təmin edən vətəndaşın formalaşdırılmasında böyük rol oynayır. Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Mehdiabad qəsəbə 18 saylı körpələr evi uşaq bağçasında çalışan pedagoglar hesab edirlər ki, məktəbə qədər təhsil uşaqların gələcəkdə vətəndaş kimi formalaşmasında müstəsna əhəmiyyət kəsb edir. Mehdiabad qəsəbə 18 nömrəli uşaq bağçası 1970-ci ildən fəaliyyət göstərir. Bağça 6 qrup üçün nəzərdə tutulmuşdur. Hal-hazırda 4 qrup fəaliyyət göstərir. 80 uşağın tərbiyəsi ilə 8 tərbiyəçi bir musiqi müəlliməsi məşğul olur. Uşaqlara əsas vəzifəmiz onları vətənpərvərlikli ruhda böyütmək, onları maraq və qabiliyyətlərini özə çıxartmaq, onları gələcəyin vətəndaşı kimi yetişdirməkdir. Mehdiabad qəsəbə 18 saylı körpələr evi uşaq bağçasında təlim-tərbiyə yüksək səviyyədə təşkil edilib. Biz bu ili Şuşa ilinə həsr eləmişik. Yəni Qarabağın incisi, Qarabağın gözü, mədəniyyət beşiyimiz Şuşa ilinə həsr eləmişik və bununla əlaqədar biz silsilə tədbirlər keçirdirik, ardıcıl məşğələlər təşkil olunur bizim bağçamızda. Ən birinci bizim prioritet vəzifəmiz uşaqların vətənpərvər ruhda böyüməsidir. Yəni uşaqların dövlətə, millətə, millətçiliyə, dövlətçiliyə hörmət və məhəbbət hissi mütləq tərənnüm olunmalıdır. Əyani vəsaitlər mütləq olmalıdır, yəni bunu tətbiq edirik və bu əyani vəsaitlərin təşkil olunmasında ilk növbədə Elm və Təhsil Nazirliyinə və Abşeron Xızı Regional Təhsil İdarəsinin rəhbərliyinə öz dərin təşəkkürümüzü bildiririk. Rəhmiyyə Hüseynova, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.